Çox maraqlı bir gündəmə qonaq gəlmisiniz. Belə sizlə belə efir öncəsi söhbətləşən zaman bu xəbər qəfil olaraq çıxdı və məlum oldu ki, Rusiya miqrantlarla bağlı o azğın siyasətini, mən başqa ifadə səsləndirə bilməyəcəm, məhz elə azğın deməkdir. Yəni dünənə qədər miqrantlara heç bir yaşıl işıq yandırmayan Rusiya birdən-birə nə oldusa, birdən-birə bu miqrantları sevmək qərarına gəldi və onlara deyir ki, biz sizinlə bağlı artıq bu rıçaqlardan istifadə eləyəcəyik. Qeyri-qanuni yaşayan əcnəbilərin reyestrini yaradırıq. Yəni gəlin qeydiyyatdan keçin ki, bu reyestrə düşə bilməyəsiniz. Reyestrə düşsəniz də bundan sonra demək olar ki, Rusiyada yaşamaq imkanlarınız sıfırlanacaq. Məlum məsələdir ki, Rusiyanın məqsədi burada miqrantlara qucaq açmaq deyil. Rusiyanın məqsədi öz müharibəsində canlı qüvvə ət maşından keçirəcək canlılar axtarmaqdır. Bu, xüsusən də Azərbaycanlarda narahat edən bir məsələdir. Gedişat hara doğru gedir, Teyman bəy? Sevinç xanım, çox yaxşı qeyd elədiniz, amma mən burada deməzdim ki, qucaq açır və yaxud da ki, biraz yüngülləşdirir miqrantların orada vəziyyətini. Daha yaxşı vəziyyət elə indiki olduğu kimidir. Qeydiyyata düşən düşür, düşməyən düşmür. Vətəndaşlığı almaq istəyən alır. İndi əksini biz görürük ki, insanlar, yəni elə mən azərbaycanlarımızdan danışıram ki, əksəriyyəti artıq müharibənin ucubatından, hətta praktikalardan çıxıb, tərk edib çıxıb gəlirlər vətənə. İndi burada bunların, Rusiyanın bu hiyləgər siyasətini, bir də bizdə burada Azərbaycanda bu gedən rus pərəs, rus sevər, Kreml sevərlərə o gözlərini yaxşı açsınlar, qulaqlarını açsınlar, dinləsinlər. Gecə gündüz oturub Putinə məktub yazıb, Moskva mərkəzində ev xahiş eləyənlər eşitsinlər. Gecə gündüz elə həmkarlarımız olsun, dostlarımızın içində olanlar olsun. Gecə gündüz Rusiyanı tərifləyən, Moskvanın siyasətini tərifləyən, Putini gəlişini toy bayram edən həmin o blogerləri və jurnalistlərimizin gözlərini açsınlar, baxsınlar. Səhərə gedər palas-palas, boş-boşuna əziyyət çəkib o, belə deyək də, dırnaq arası analitik yazılar, yazanlar. Baxsınlar, görsünlər. Yəni, getdikcə daha da ələ pis olacaq. Getdikcə daha da vəziyyət ağır olacaq. Çünki bugün Rusiya artıq canlı qüvvə tapıb cəbhə bölgəsinə göndərə bilmir. Yoxdurlar, keçiblər artıq alkaşlara, pianistkalara, xəstəxanalarda, məhbuslarda, məhbuslar onsuz da başlayandan göndərlər. O retsivicistləri göndərirlər, adam öldürənləri. Siz təsəvvür edin ki, türmədən buraxır, deyir yazgı ilə ərzə, gedirəm Ukraynaya, səni buraxım. Yəni, bax, bu var idi. İndi artıq keçiblər pianistkalara, alkaşlara, o küçədən yığıb aparıb, xəstəxanalarda yatırdıb, sistemi iynə vuran, o xəstələri artıq ayağa qaldırırlar ki, gələ bu avtomatik getkinən, döyüşkinən. İndi Putin də bu bir neçə ay ərzində ilin axırına gedər, güya ki, 100-150 min, 200 min yenə qüvvə toplayacaqdır, göndərməlidir Ukraynaya. Canlı ət göndərirlər. Yəni, bunları meyit kimi göndərirlər ora, həmin o ət maşından keçməkdən ötəri. Baxımından, bugün Rus Slavyan xalqlarını qorumaqdan ötərin, o Rus belə deyək də xalqının kökünü qorumaqdan ötərin, digər millətləri səfərbər eləyib qırğına göndərirlər. Bugün artıq Rusiyada doğuş sayı olduqca, hələ tarixdə belə göstərici olmamışdır, sıfır vəziyyətinə düşübdür. Yəni, Rusiya vətəndaşı, ruslar uşaq dünyaya gətirmirlər, nəyə gətsinlər? Bax, bu şəraitdə bunlar uşaqlar hara dünyaya gətsinlər ki, qalıb özlərini başlarını götürüb qaçmağa belə yerləri yoxdur. Amma bütün günü Rusiyanın televiziyalarını qulaq asırsan, elə bilirsən ki, nə bilim, bunlar əcdahadırlar, dinozavrdırlar, bütün Ukrayna xalqını, bunlar bütün Ukraynanı yer üstü eləyiblər. Amma halbuki bütövlüklə o əks tərəf tamamilə fərqli göstəricilər göstərir, tamamilə fərqli məlumatlar alırıq biz. Bu bir keç sonuncu tədbirimizdə də gördünüz, biz oturmuşduq burada, nəyi müzakirə eləyirdik? Rusiyanın yeni, Ukraynanın yeni hücumlarını. İndi bugün artıq Belqradı alıb. Demək olar ki, almaq vəziyyətindədir. Belqradı alt üst elədi, darmadağın elədi. Yəni, Zelenski nə deyirsə, addım-addım həmin dediklərini həyata keçirir. Amma Putin hələ dediklərini eləməyibdir. Buna görə də, Sevinç xanım, bax, bu miqrantlarla bağlı olan bu qərarı hələ getdikcə daha da ağırlaşdıracaqlar oradakı olan o şərtləri. Buna görə də Azərbaycanlılar, oradakı Azərbaycanlılarla ara sıra əlaqə saxlayırıq. Deyirəm, vəziyyət necədir? Əladır. Əla deyil axı. Əla deyil. Sizin üçün orada sürprizlər hazırlayırlar. Sizin üçün orada çətinliklər yaradırlar. Sizin alveriniz də 50%-dən çox düşüb aşağı. Əvvəlki alverlər yox, ticarət mərkəzləri boşalıbdır. İnsanlar tərk edib qaçıb gedirlər ölkəni. Rusiyanın özü, rus xalqı özü tərk edib ölkəni qaçıb gedir. Ölkədə bir dənə demək olar ki, bugün bir dənə usta tapmaq müşkül bir məsələdir. Çətin bir, ağır bir vəziyyətdir. Ki, bir dənə usta tapasan, gətirəsən, evində hansısa bir, tutalım ki,
sanitar qovşaqlar orada bir iş gördürəsən və yaxud da ki bir proqramist tapasan, bir kompüterlə bağlı olan bir işləri həll eləyəsən. Ağlı olan, başı kəsən, ağlı kəsən götürüb başını qaçır Rusiyadan.